Keçən il Türkiyədə qətli yetirilən Azərbaycanlı qanuni oğru Nadir Səlifovun klanına qarşı əks cəbhədə dayanan Gürcü əsilli qanuni oğru Zaxari Kalaşov kriminal aləmin ali statusundan məhrum edilə bilər. Reallıq TV qaynarinfo.az-a istinadən xəbər verir ki, artıq Şakro Maladoya qarşı böyük bir cəbhə formalaşıb. Nüfuzlu qanuni oğrular Tariel Aniano və Mirab Cangveladzenin rəhbərliyi etdiyi Suxumi klanı Zaxari Kalaşovla son dəfə haqq hesab çəkmək niyyətindədir. Məlumatlara görə, bu günlərdə Şakro Maladoy ilə bağlı son qərarın verilməsi üçün Türkiyədə böyük sıxotka təşkil olunub. Toplantıya Suxumi klanına daxil olan qanuni oğrularla yanaşı, Şakro Maladoyu qəbul etməyən kriminalitetlər də dəvət olunub. Sxotkanın Şakro Maladoya yaxınlığı ilə seçilən qanuni oğru Aslan Kabuladzenin Kutaisi türməsindən və Rustavidəki koloniyadan onun adına gələn qara pulların taleyinə aydınlıq gətirilməsi üçün təşkil olunduğu bildirilsə də, əsas məqsəd Zaxari Kalaşovu küncə sıxışdırmaq olub. Aslan Kabuladze əvvəlcə rəsmi dəvət tələb edib, sonra ümumiyyətlə yoxa çıxıb. Məlumat üçün deyək ki, Kabuladze Abşakın pullarını nəzarət üçün oğlunu mükəlləf edib ki, bu da kriminal qaydalara ziddir. Bildirilir ki, Kabuladze'nin oğlu bu məsul vəzifəni icra edəcək qədər nüfuza malik deyil. İkincisi isə, kriminal dünyada Abşak ailə təsərrüfatı hesab edilmir. Suxumi klanı düşünür ki, Kabuladze bu üsulla qara pulları təyinatı üzrə xərcləməyib. Onun sxotkaya gəlməkdən imtina etməsi isə şübhələrin təsdiqi kimi qəbul edilə bilər. Çünki qaydalara əsasən, sxotkadan yayınan qanuni oğru artıq ittihamları qəbul etmiş hesab olunur. Ən yaxşı halda ona qarşı şübhələrin əsassız olmadığına və qarşı tərəfin müvafiq qərar çıxarmasına rəvac verir. Beləliklə, Aslan Kabuladze hər an qanuni oğru statusunu itirə bilər. İddialara görə, Suxumi klanı mövzunu Şakro Maladoyun sıradan çıxarılmasına qədər uzatmaq niyyətindədir. Xatırladaq ki, nüfuzlu qanuni oğrular Tariel Aniano və Merab Cangveladzenin rəhbərlik etdiyi Suxumi klanı məşhur Azərbaycanlı qanuni oğru Rövşən Lənkəranski ilə yaxın münasibətləri olub. Rövşənin qətlindən sonra Tariel Anianinin Azərbaycanlı avtoritetin qisası alacağı ilə bağlı söz verdiyi qeyd olunurdu. Bundan başqa, Zaxari Kalaşov, Nadir Səlifov və onun klanını sıradan çıxarmaq üçün ən çox çalışan kriminalitet olub. Lotu Quli ilə Suxumi klanının yaxınlaşması da bu üzdən baş verib. Şakro Maladoyun sıradan çıxarılması, Rövşən Lənkəranski və Nadir Səlifovun qisasının alınması kimi də qəbul edilə bilər.